Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Mərhum xalq artisti Ramiz Novruzun qızı Şəfəq Novruz mərhum dayısı ilə bağlı paylaşım edib. Olay yazır ki, o tikinti materialları bazarındakı yanğın zamanı həlak olan dayısı Razi Qasımovla fotosunu paylaşıb. Dünyanın ən məsum insanı, hamının köməyinə çatan Razi dayımla cəmi bir şəklim var. Nur içində yat, nurlu adam.